Balinaların vaxtilə quruda yaşadığını göstərən tədqiqat böyük marağa səbəb olub. Protisisis ailəsinə mənsub bu amfibiya balinaların dövrlərinin mahir ovçular olduğu ehtimal edilir. Balinaların vaxtıyla quruda yaşayan canlılar olması belki de bir çoxumuza təəccüblü gelir. Misirli tədqiqatçıların iller önce aşkarlanan fosilin amfibiya balinaya ait olması hakkında keşfleri bu faktın reallığını gösterir. Müasir balinanın əcdadı sayılan bu canlının 43 milyon il əvvəl yaşadığı ehtimal edilir. Bu, ilk tapılan gəzə bilən balina fosili olmasa da, digərlərindən daha qədimdir. Tədqiqatçılar fosili 2008-ci ildə tapsalar da, onun yeni növ canlı olduğu yalnız indi məlum olub. Komandanın aparıcı paleontoloğu Heşam Salamın fikrincə, bu canlılar bacarıqlı ovçu olublar. Misirin onurğallar paleontologiyası tarixində ilk dəfədir ki, 43 milyon il əvvəl bu ölkədə yaşayan yeni 4 ayaqlı balina növü aşkarlanıb. Fayum depresiyasının şərəfinə ona Phiomyset anubis və Phium adını vermişik. Cetus latınca balina deməkdir. Anubis isə Firon dövrünün ölüm tanrısıdır. Bu, balinaların tarixi üçün ona görə vacib kəşfdir ki, quruda yaşayan canlıdan tamamilə su balinasına keçidin formasını və ya onlar arasında müəyyən olunmayan əlaqəni göstərir. Yeni kəşf edilən canlının Protisitids ailəsinə mənsub olduğu bildirilir. Söhbət 59-34 milyon il əvvəl yaşamış, nəsli tükənmiş amfibiya balinalardan gedir. Bu ailənin üzvləri quruda gəzib, suda isə ov ediblər. Phiomyset anubis balinası 43 milyon il əvvəl Fayum depresiyasında yaşamış, uzunluğu təxminən 3 metr, çəkisi isə 600 kilogram olan canlıdır. Buna görə də bölgədə vaxtı ilə mövcud olan ən böyük və ən vəhşi yırtıcılardan biri sayıla bilər. Onlar balinanın çox əhəmiyyətli növüdür. Çünki 4 ayaqlı olduğu üçün amfibiyalar sinfinə daxildir və balinaların təkamül prosesində mövcud olur. Proceedings of the Royal Society B jurnalındakı məqaliyə əsasən, quruda yaşayan canlıdan su balinasına keçid təxminən 10 milyon il ərzində baş verib.